Həmkarımız Ağsaqqalla müzakirəsini davam elətdirsin. Mən də sizə məhsullar və işlər haqqında ətraflı məlumat verir. Gördüyünüz kimi Texnikol məhsuludur. Lövhə halında olan məhsul alıb mansara vurulması üçün, amma membran qane edici olmadı. Yəni membranın istismar müddəti zəifdir. İndi mansar ustaları bilirlər. Meşok tərkibli olan membrandır. Uzun müddət bundan qabaq vurulub. Nəzərə alsaq ki, burada isti soyuqdan reaksiya getmədiyi üçün hələ ki membran salamat qalıb. Membranın istismar müddəti nə zaman bitəcək? O zaman ki, isti ilə soyuq toqquşacaq və membranın tezliklə istismar müddəti bitəcək. Bu kimi membranların üzərinə izolyasiya məhsulları vurmaq sual altındadır. Yəni, o məhsulun taleyi sual altındadır. Ona görə də mansar işlərini görməzdən əvvəl membranın keyfiyyətli olması önəmlidir. Əgər ora daş yunu və ya mineral yun vurulacaqsa, poliuretan vurulacaqsa, fərq etməz.